Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Prezident İlham Əliyevin imzaladığı sərəncam ilə minimum əmək haqqı 345 manata çatdırılıb. Minimum əmək haqqındakı artım sadəcə aşağı maaş alanların deyil, eləcə də vahid tarif cədvəlinin bütün pillələri üzrə əmək haqlarında artımları təmin edəcək. Baku Veysin məlumatına görə bunu iqtisadçı deputat Vüqar Bayramov sosial şəbəkə hesabında yazıb. Onun sözlərinə görə dövlət büdcəsində maliyyələşdirilən sahələrdə çalışan işçilərin aylık tarif maaşları da bir ay müddətində bu sərəncama uyğunlaşdırılacaq və artırılacaq. Sosial ilim, səhiyyə, mədəniyyət, gənclər və idman, kənd təsərrüfatı, ekologiya və ətraf mühitin mühafizəsi, mənzil, kommunal, nəqliyyat və rabitə, melorasiya, su təsərrüfatı və balıq artırma sahələrində çalışan dövlət qulluqçusu statusu olmayan işçilərin də əmək haqları artacaq. Bu sahələrdə çalışan və dövlət qulluqçusu statusu olmayan vətəndaşlarımızın əmək haqları vahid tarif cədvəli əsasında dövlət büdcəsindən maliyyələşdirilir. Vahid tarif cədvəlində maaşlar 19 dərəcə üzrə müəyyənləşdirilir. Hazırda ilk 4 dərəcə üzrə əmək haqları 345 manatdan azdır və onlar 300-338 manat arasında dəyişir. Ən yüksək dərəcə üzrə əmək haqqı isə 979 manatdır. Minimum əmək haqqının artırılması praktik olaraq bütün dərəcələr üzrə artımlara səbəb olacaq. Bu zaman əmək haqqının minimum səviyyədən az və çox olması xüsusi önəm daşımır. Konkret artım faizləri bu il fevralın 5-nədək müəyyən ediləcək. Bəs müəllim və həkimlərin maaşları artacaq mı? Deputat qeyd edib ki, hazırda Səhiyyə Nazirliyinin tabeliyindəki müəssisələr vahid tarif cədvəli ilə tənzimləndiyi üçün onların əmək haqlarında artımlar olacaq. Amma Elm və Təhsil Nazirliyinin və təbibin ayrıca əmək haqqı sxemi var. Bununla belə hər iki sektorda aşağı maaşlarda artımlar həyata keçiriləcəyindən dərəcələr arası fərq nəzərə alınmaqla əmək haqları müəyyənləşdiyi üçün bu sahələrdə də maaş artımları gözlənilir. Bu isə o deməkdir ki, fevralın 5-nədək həmin qurumlarında yeni əmək haqqı cədvəllərini təsdiq üçün təqdim edəcəkləri gözləniləndir. Vahid tarif cədvəli üzrə yeni maaş məbləğləri Nazirlər Kabineti tərəfindən təsdiq olunacaq.